Fevral ayı biz Azərbaycanlılar üçün Xocalı ayıdır. Hər il fevral ayında üşüyəndə ağlımıza o soyuq və qanlı gecə gəlir. Hər üşüyəndə düşünürük, görəsən o gecə şəhid olan 63 uşağımız necə üşüyüb, 70 qocamız, məhv olan 8 ailəmiz, 613 sivil insanımız. Necə qorxublar, necə üşüyüblər o gecə. Elə ona görə də dünyanın bütün ölkələrində yaşayan Azərbaycanlılar Xocalını qeyd edirlər. Biz Xocalı haqqında bütün kəlimələrdən, bütün sözlərdən istifadə edərək hər şeyi demişik. Biz Xocalını dünyaya tanıtmışıq. İndi növbə təsdiqlətməkdədir. Bugün də Niderlandda, Den Haag şəhərində Xocalı monumentinin önündəyik. 29 il sonra Xocalını burada anırıq. Biz Real Televiziyası olaraq Xocalı abidəsinin önünə Xocalının rəmzi olan badam ağacı çiçəyinin budaqlarını gətirmişik. Biz bu çiçəklə dünyadan Xocalıya ədalət istəyirik. O ədalət bərpa olunmayana qədər həmin o çiçəyin qanayaraq qopan ləçəyi hər zaman ağlayacaq. Bu il Xocalı soyqırımı Niderlandda silsilə tədbirlərlə yad edildi. İlk olaraq Anavətən Avropa Azərbaycanlıları Qadınlar Birliyi, Benelux Azərbaycanlılar Kongresi, birgə Ermənistanın Niderlanddakı səfirliyinin qarşısında səssiz aksiya keçirdilər. Bir saat davam edən aksiyanın sonunda səssiz etirazın rəngi olan ağrəngli şarlar aksiya iştirakçıları tərəfindən havaya buraxıldı. Daha sonra isə hər il olduğu kimi Niderlandda yaşayan Azərbaycan və Türk icmasının fəalları, Azərbaycan və Türkiyənin Niderlanddakı səfirləri və diplomatik korpusunun nümayəndələri Xocalı şəhidlərinin əziz xatirəsini Haqadakı Xocalı abidəsinin önündə yad etdilər. Xocalının anım tədbirində çıxış edən Azərbaycan və Türkiyənin Niderlanddakı səfirləri 26 fevral 1992-ci ildə ermənilərin Xocalıda törətdikləri vəhşiliklərdən danışaraq bu cinayətin bütün məsuliyyətinin ermənilərin üzərinə düşdüyünü vurğuladılar. Hər il bu abidənin önünə yüzlərlə insan gəlir. Onlar bu dəhşətli faciənin qurbanlarının xatirəsini unutmurlar. Bu soyqırımı digər xalqlara da duyurmağa çalışırlar. Xocalı abidəsinin məhz burada, bizim ərazidə yerləşdiyinə görə qürur duyuram. Xocalıda baş verənlərin bundan sonra da tanıdılması üçün Azərbaycan icması ilə əməkdaşlıq etməyə hazırıq. Xatirə Sərdar qızı, Real Televiziyasının Avropa Bürosu.